İnnehu khayru nasirin ve mu'in. Ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin ve lanetullahi ala a'daihim ecmain. Minel an ila likai yevmiddin. İndiye kadar danıştığımız bəhslərinin axırıncısı ibarət idi maddi olan cihanbini ve onların üsullarından ki, 3 tane ya 4 tane əsilləri var idi, onların qanunları var idi öz dünya görüşləri üçün. Onları gətirdi işğallar ve iradlarında ve batıl olmalarında dedik. Maddilərin içərisində en yüksək bir dərəciyə zahirən də yetişmiş olsalar, deməli materialistlər idi ki, bizim əsrimizdə kommunistlər demək olar ki, ya sosialistlər ki, onlar deməli materializmin maddi pərəstlərin ən yüksək bir həddə çatanlarındandır ki, bunlar da öz dünya görüşləri üçün özlərinə görə əsasları və dəlillər və sübutları vardılar. Onların ilkin elə bil ki, məsələləri kainatın yaranmasında elə bil mexaniki hərəkət üslubunu götürüblər. Adını da qoyublar materializmi mexaniki, mexaniki materializm. Bu, bunların gətirdiyi dəlillərin içərisində çox zəif dəlil olub və çox asanlıqla inkar olunub və ona görə də həmin bu nəzəriyyənin üstündə çox az qalıblar, məcbur olublar bu nəzəriyyədən və onun rüsvayçılığına görə ondan əl çəksinlər, keçsinlər başqa bir nəzəriyyə. Materializm mexaniki ibarət olub bundan ki, bunlar deyirlər ki, hər bir deməli maddələr aləmi bu maddi dünya elə bil hər hansı bir şeyin başqasına təsir eləməli. Yəni mexaniki hərəkət formasında vücuda gəlib. Bir şey dəyib, o bir şeyi hərəkətə gətirib, o birisi də öz növbəsində üçüncüsünü əmələ gətirib. Eyni ilə bu forma ilə başlayıb nədir? Bu yavaş-yavaş bu kainat yaranmağa və inkişaf eləməliyə. Hər bir nəzəriyyənin özünün zəifli nöqtələri və demək olar ki, iradlı nöqtələri olan kimi bu materializm mexanikinin də çox həddindən artıq zəif və demək olar ki, nöqtələri vardı. O da budur ki, biz cavablarında deyirik, siz ki, mexaniki bir qanuna qail olubsuz, demişsiniz ki, varlıq aləmi mexaniki formada, biri-birin yaratmaq formasında eyni maşının, məsələn, birinin o birisinə dəyib, o birisinin o birisinə dəyməyi formasında vücuda gəlib. Amma bu məlumdur ki, vəzi hərəkətlər, intiqali hərəkətlər mexaniki formada nə olur? Hə, vücuda gəlir. Am özdə tək bunu ancaq o məkani dəyişikliklərə ya da da aid eləmək olmaz. Başqa yerlərdə də istifadə eləmək olar. Hər halda bu harda istifadə olunur, onunla bizim işimiz yoxdur. Amma bizim işimiz bundadır ki, bu mexaniki hərəkətlərin nəticəsində varlıq aləmini əmələ gəlməsini biz qəbul eləsək, onda bunun müqabilində bir dənə sualımız var ki, bu mexaniki hərəkətin mühərriki nədir? O bizə nə qədər mühərrik göstərsə də, biz məbdəiyyətin o mühərrikin və birinci mühərrikin nə olmasın və kim olmasın, onlardan soruşacaq. Madəm mexaniki formada bu iş işə düşübsə, bu mexanika, bu mexanizm işə düşübsə, hərəkət edirsə, onu işə salan əsl mühərrik, birinci mühərrik nədir? Və bunlar da heç vaxt, yəni heç kim ağlı və düşüncəsi olan adam mexaniki hərəkətin birbaşa, öz başına başlamasına qayıl ola bilməz. Hər bir hərəkətin mühərriki olmalıdır. Bəs birinci mühərrik kim olub?
Eğer bunlar başlasalar saymağa, o da təsəlsülə gəlir, çıxar təsəlsül də demiş ki, nədir, batildir. Yəni, başqa formada desək, gərək biz bu mexaniki hərəkət üçün bir dənə əsl mühərrik məbdəiyyət adı ilə bir dənə mühərrik nəzərdə tutaq ki, o özü bunları hərəkətə gətirib, amma onun özün hərəkətə gətirən olmayıb. Ya buna qail olsaq, elə olur vacibəl vücud və Allah. Buna da qail olmasaq, bu nəzəriyyə kötüyündən batıl olur niyyət üçün, ya doğru gəlir çatır, ya təsəlsülə çatır. Bu mexaniki, deməli, nəzəriyyənin çox süst və yüngül olmağın və tez formada inkar olunmasını görən materialistlər məcbur oldular, deməli, neynəsinlər, başqa nədir? Nəzəriyyə qəbul eləsinlər. O nəzəriyyəndə adı oldu materialism dialektik. Materialism dialektik, deməli Marksla Engels, deməli Hegelin fəlsəfi məfhumlarından istifadə eləməklə hərəkətlərin səbəbini daxili ziddiyyət adlandırdı ki, bu hərəkətlər ki, dünyada gedir, nəinki mexaniki hərəkətlərdir, xeyr, daxili ziddiyyətlərin nəticəsində bunlar əmələ gəlir. Hər halda bunlar bu dialektik materialism deyilən bir şeydən ötəri bir neçə dənə fərziyyə onu bəyan eləməkdən ötəri yürütdülər, bir neçə dənə fərziyyəyə qail oldular. Birinci təzad da daxili idi və ondan da əlavə iki dənə demək əsrlə qail oldular ki, o iki dənəni gələn dəfələrdə inşallah deyərik, amma birincisi təzadlı daxili idi. Bunlar dedilər ki, bütün varlıqlar hamısı mürəkkəbdir, yəni bütün maddələr mürəkkəbdir, elə bil iki dənə tərkibdən, hər bir maddənin tərkibində tez var, bir də antitez var. Bu tez ilə antitez bir-birinin ziddinədirlər, təzad təşkil edirlər. Yəni, bir-birinin daim ziddinə işləyirlər. Və bunlar da bir-birinin ziddinə işləməli ilə bir-birini məhv edirlər. Nəticədə bunlardan bir sintez yaranır. Yəni, tezlər, antitezlərin nəticəsi vasitəsi ilə yeyilir. Məsələn, toyğun yumurtasının elə bil ki, nütfəsi onun içərisində olan o qəza maddəsini yeyir və nəticədə də həzm eləyir özündə ki, o onun tezidir, bu da nəticədə antitezidir, yəni o yumurtanın içərisində olan o mayı tezdir, onun içərisində olan nütfə elə bil antitezdir, o nütfə onu yer özündə həzm edir, nəticədə sintez ünvanında nədir? Bir sintez olaraq cücə ortalığa çıxır və bütün maddələrdə elə neyiniblər? Bu cürə yaranıblar, bu cürə vücuda gəliblər və onlar tək maddədə yox, başqa-başqa çox sahələrdə də elə bu fikirlərin, məsələn, müsbət elektrisi ilə mənfi elektrikləri neynəyiblər? Fiziki varlıqlarda təzad kimi qəbul edirlər. Məsələn, adi ibtidai riyaziyyatda təfriq, bölmə və toplamanı gəliblər bir təzad kimi qəbul edirlər. Ondan sonra, məsələn, müştəq və inteqralı gəliblər ali riyaziyyatda bir təzad kimi qəbul edirlər və belə hətta gəliblər cəmiyyətdə olan məsələn bəzi şeyləri də neyiniblər təzad qəbul edirlər. Məsələn deyiblər ki, cəmiyyət sərmayədarlıq, məsələn də kapital cəmiyyətlərdə, kapitalizm cəmiyyətdə nədir, o kapitallar fərz eləyək də sərmayədarlar tezdilər, fəhlə təbəqəsi, işçi təbəqə antitezdilər, bu fəhlə təbəqəsi həmin bu
kapital təbəqqiyə, yəni tezləri özündə həzm eləyəcək. Sintesi də bir dənə sosializm və kommunizm cəmiyyəti adında gələcək nə olacaq? Təhəqquq tapacaq. Elə bu cəmiyyətdə də belə bir nəzəriyyə, yəni belə bir təzadda qail olmuşlar. Onunla da üzərində işləyirdilər ki, hətta onu yuxularında da nə edənmədilər, görə bilmədilər. Hətta bunların nəzəriyyəsinə, marksizm nəzəriyyəsinə əsasən, bunlar deyirlər ki, təzad qanununa görə o metafizik nəzəriyyəyə əsasən ki, tənaqzad və tənaqquz nədir? Məhaldır. Onu da bunlar nə edirlər? Batil hesab edirlər ki, onu deyirlər ki, bu da batil bir fikirdir. Bu nədir? Ola bilməz belə bir şey. Biz də dedik ki, bəli, ziddeynin və nəqizeynin toplanması, cəm olması bir dənə mövzuda olmaz. Amma başqa-başqa da mövzuda olmalarının bir problemi yoxdur. Hər halda bizim fizika ilə ya riyaziyyatla ya sosializm cəmiyyəti ilə ya məsələn metafizika ilə da işimiz yox. Bu söz gəlişi bunlar istifadə olundu. Amma bunların elə bil ki, varlıq aləminin Allah tərəfindən yaranmamasının qəbul edib cəmaata çatdırmaqdan ötürü, insanlara yedirtməkdən ötürü ki, bu cəmiyyət, bu varlıq aləmi Allah tərəfindən yox, öz-özünə daxili təzad nəticəsində yaranıb, bunu sübut eləməkdən ötürü həmin bu dialektik materialisma, dialektikə qail oldular. Dəlillər də ibarət oldu, yəni izahları da ibarət oldu bundan ki, elə bil tezlər, antitezlərin nəticəsində məhv olunur, sintezlər çıxır ortalığa və tarix boyu da bu cür olub. Elə tezlər, antitezləri nəticəsində məhv olublar, yeni məsələn bir dünya yaranıb, nəsə təzə bir insan yaranıb, nəsə bir şey yaranıb. Bunlara da müxtəlif deməli əsaslar gətiriblər. Bunların da cavabları nədir? Müxtəlif formalarda olub. Əvvələn biz özümüz də daxili maddənin daxili hərəkatının, maddənin daxilində olan sıçrayışın, ondan sonra təzadın və maddənin daxilində biri o birisini məhv eləyən, biri o birisinə qalib olan, biri o birisini yiyən, hər hansı bir hüceyrənin olmasın filan, bunların heç birini biz inkar eləmirik, biz də qəbul eləyirik. Amma sizin nəzəriyyəyə əsasən bunlar kainatın vücuda gəlməyində səbəb olsa, onda biz deyərik ki, bunun sübutundan ötürü siz yenə eyni mexaniki nəzəriyyədə üzbəüz qaldığınız, düçar olduğunuz necə deyək də o yolsuzluğa yenə düçar olacaqsınız burada. Yenə gedib dayanacaqsınız, keçə bilməyəcəksiniz sonra. Necə orada bu mexaniki hərəkətdən ötürü birinci mühərriki tapa bilmədiniz, nəzəriyyəyizi dəyişdiniz. Burada da daxili təzaddan ötəri yenə gərək siz nə edəsiniz? Biz axırda bir düzgün cavab verəsiniz. Nə mənada? Mənası çox sadədir. Siz ki, dediniz, maddələr tərkibi iki dənə hissədən, tez və antitezdən təşkil tapır və bunların təzadının nəticəsində sintez əmələ gəlir. Biz də deyirik, qəbul. Amma o maddənin tərkibində olan tez və antitezlər ki, siz deyirsiniz, bu tez və antitez özü də maddədir, maddə deyir. Maddənin tərkibi təbii gərək maddə olsun. Bəs onda tez də, antitez də maddədirsə, onda onlar da tez və antitezdən təşkil olunubdur. İndi əgər orada olan tez və antitezlər də elə bil maddədirsə, onların da yenə tez və antitezi olmalıdır. Və bu yenə təsəlsülə və yenə gedib doğra çıxacaq təsəlsül və doğrada dedik ki, nədir? Batildir. Niyə görə? Axır sən necə birinci mühərriki tapıb verməliydin mexaniki nəzəriyyədə? Burada da birinci o maddə ki, tez və antitezdilər və onların
ziddiyyəti nəticəsində bu biri elə bil varlıqlar gəlib çıxıb ortalığa, onu da gedib sonda axır bir yerə çatmalısan, deməlisən dayı bu birincisi budur ki, ona da gedib çıxmağa çıxa bilmirsən, təsəlsül əmələ gəlir, batildir. Pəs daxili təzad, yəni deyək ki, materializm dialektik, ki, üç dənə əsli qanunu var idi. Birincisi daxili təzad idi, daxili təzad da yenə nə ola bilmədi? Sizin o nəzəriyyəyi müdafiə eləyib, sübut eləyə bilmədi. Burada da sonsuzluq və təsəlsül əmələ gəldi. Yenə gərək biz birinci maddə ki, bütün maddələr ondan əmələ gəlib, onu tapı. Siz gərək yenə onu tapasınız. Tapada bilməsiniz, nəzəriyyəyiz batildir. Sallallahu ala seyyidina nəbiyyə.